Hazırsan? Salam anacan. Sənə universitetimiz barədə danışmaq istəyirəm. Başlayaq. Getdik. Bax, gör necə gözəl universitetimiz var. Bura bizim auditoriyamızdır. Görürsən? Adam Smith, Şotland əsilli filosof və iqtisadçı. Burada yaxşı oxuyan tələbələrə yüksək təqaüd verilir. Mən də yüksək təqaüd alıram. Anacan, Aytəni tanıdın? Bizim universiteti bitirdikdən sonra böyük şirkətlərin birindən iş təklifi alıb və aparıcı mütəxəssisdir. Anacan, Azərbaycan Universitetinin təhsil ödənişində xüsusi güzəştlər var. Tələbə yoldaşımdır, Ruzigar, 690 bal toplayıb. Ona görə də təhsil haqqı ödəmir. Bizim universitetimizdə ingilis dilində tədris olunan ixtisaslarımız da var. Bura ingilis dilli maliyyə qrupudur. Hey guys, today we are going to talk about... My apologies for my mom. Okay, no problem. Bizim universitetimizdə beynəlxalq sertifikatlı xüsusi kurslar da var. Və həmin bu tələbələr o kurslara gedir. Universitetimizdə tənəffüsdə açıq havada istirahat edirik. Salam. Salam. Əli müəllim, bizim müəllimimizdir. Həm də universitetimizin məzunudur. Cavablar hazırdır. Əla. Kurslarımızı uğurla başa vurduqdan sonra təhsilinizi universitetimizin magistraturasına davam etdirə bilərsiniz. Üstəlik tam təqaüdlü. Gördün anacan, əminəm ki, hər şey xoşuna gəldi. Mənim kariyeram buradan başlayır, Azərbaycan Universitetindən. Azərbaycan Universiteti. Gələcəyini bugün seç.